Ölkənin sənaye şəhəri olan Sumqayıtda son zamanlar yaranan mənzərə heç də ürək açan deyil. Bir yandan məişət tullantıları, digər tərəfdən isə bu tullantıların yandırılması nəticəsində yaranan tüstü dumanı, qoxu sözün əsl mənasında şəhərin görüntüsünə xələl gətirir. Desək yanılmarıq. Sevindiricidir ki, problemin yaxın zamanda həll olunacağı gözlənir. Təfərrüatları əməkdaşımızın sujetindən biləcəksiniz. Sumqayıtda məişət tullantılarının atıldığı, hətta donuzların zibil eşələdiyi bu ərazidə hökm sürən mənzərə ürək açan deyil. Atmosferə atılan tullantılar, ətrafa buraxılan tüstü şəhər sakinlərinin ciddi narahatlığına səbəb olur. Əsasən də axşam və gecə saatlarında insanlar kəskin üfunət qoxusundan əziyyət çəkirlər. Vəziyyəti yerindəcə araşdırmaq üçün üst tutduq Sumqayıt məişət tullantıları poligonunun yerləşdiyi əraziyə. Hazırda biz məişət tullantılarının yandırıldığı poligonun ərazisindeyiz. Sumqayıtda akşam saatlerinde keskin qoxu ve tüsünün səbəbkarı kimi bilinen poligonda hal-hazırda zibillerin çeşitlenmesi prosesi gedir. Vaxtıyla bu işle məşğul olan aidiyyatı qurumların səhlənkarlığı ucubatından məişət tullantıları düzgün idarə olunmayıb ve dəfələrlə öz-özünə alışma halları aşkar edilib. İndi də illərdir toplanan tullantılar yer altında qazlaşmaya səbəb olur ve nəticədə yangın baş verir. Qeyd edək ki, Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən məişət tullantıları poligonu artıq yeni icarədarlara verilib. Ərazidə yanğın hallarının qarşısını almaq üçün qabaqlayıcı tədbirlərə başlanılıb. 14 avqust tarixindən Sumqayıt Şəhər poligonu Təmiz Sumqayıt MMC icarəyə verilmişdir. Hal-hazırda yanğının qarşısı alınıb və hal-hazırda abadlıq işləri aparılır. Təmiz Sumqayıt Məhdud Məsuliyyətli Cəmiyyətdən ən son aldığımız məlumata görə ərazinin 80% tam təmizlənib, 20% isə 2-3 gün ərzində tamamilə abadlaşdırılacaq. Ümidvarıq ki, yeni sahibkar poligonda lazımi tədbirlər görəcək və bununla da Sumqayıtda son vaxtlar yayılan pis qoxu və tüstü problemi həll olunacaq. Zeynəb Fərəcizadə, Rizvan Əkbərli, İTV Xəbər.